Baxın, o 90-cı illərdir də o illər, hansı ki, onda televiziya tamam başqa cür idi. Xəbər, proqramları, verilişlər, ümumiyyətlə də situasiya başqaydı. Bax, orada, onda nələr tələb olunurdu ki, hansı ki, indi o yoxdur. Çünki çox dəyişib. 90-dan bu yana, 2000-ci illərdən bu yana çox dəyişikliklər olub. Sovet dövründən çıxan televiziya ilə müstəqillik dövrünün televiziyaları fərqlənir. Yəni, o proses tədricən davam edir. Sovet dövründə təhsil almış və öyrənmiş, televiziya çox öyrənmiş insanların yaratdığı televiziyalar, təbii ki, tələblər daha ciddi idi. Aparıcılara qarşı, mətnin yazılmasına qarşı, verilişlərin janrına qarşı olan tələblər tam fərqli idi, daha ciddi idi, daha dəqiqliklə hər şey öyrənilirdi, araşdırılırdı, yazılara çox ciddi fikir verilirdi. Təbii ki, müstəqillik dövründə sonradan yeni nəsil gəlir, yeni nəsilin artıq aldığı təsir və ya almadığı təsir təsir edir bizim televiziyalarda yaradılan məhsulların keyfiyyətinə. Ona görə də indiki yazılan mətnlər, indiki televiziya verilişlərinin keyfiyyəti biraz fərqlidir. Amma rəngarəngdir. Elə janrlar var ki, televiziyada onlar heç vaxt 90-cı illərdə olmayıb, artıq indi onlar yavaş-yavaş 2000-ci illərdə, 2010-cu illərdə Azərbaycan televiziyaçılığına o janrlar gəldi, o üslublar gəldi. Yeniliklər də var, yaxşı işlər də var, yəni irəli atılmış addımlar da var, amma keyfiyyətdən biz geri çəkilmələr də var. Bunları belə xarakterizə eləmək olar, çünki heç cür deyə bilmərik və iddia edə bilmərik ki, hal-hazırda yaradılan televiziya verilişləri Sovet dövründə yaradılan televiziya verilişlərinin və ondan sonraki keçid dövründə yaradılan televiziya verilişlərinin keyfiyyətcə yüksək. Bəli, ola bilər görüntü keyfiyyəti yüksək ola bilər, ola bilər səs keyfiyyəti yüksək ola bilər. Yəni, texniki parametrlər inkişaf edir, bəli, texnikadakı dünyanın aparıcı ölkələrində hazırlanıb gələn, istehsalınıb gələn texnikada. Ona görə bunlardan yaxşılığa doğru danışmaq olar. Amma digər tərəfdən isə obyektiv baxsaq, cəmiyyət qarşısında məsuliyyət məsələsi bir az arxa plana keçir yavaş-yavaş televiziyalarda. Bu da əslində cəmiyyətimizi narahat etməlidir. Çünki cəmiyyət qarşısında televiziyanın, radionun ya da kütləvi informasiya vasitəsinin çox böyük məsuliyyət daşıyır. Bu məsuliyyəti hər bir televiziyada çalışan insan, hər bir televiziya mütəxəssisi başa düşməlidir ki, mən bu cəmiyyətə nə təqdim eləyirəm? Çünki biri var ki, sən öz sosial şəbəkəndə yazasan 15 dənə, 20 dənə, 100 dənə, 500 dənə dostunun arasında və ya nə bilim 100 min dənə dostunun arasında, amma biri də var ki, bir televiziyanı bir dənə 1 milyon, 2 milyon, 3 milyon adam izləyə bilər və izləyir də. Ölçümlər də bunu göstərir. Ona görə də bu məsuliyyəti dərk edib addım atan, bu məsuliyyəti dərk edib televiziya verilişi yaradan Azərbaycanın həqiqətən də milli mənəvi dəyərlərinə, Azərbaycan mədəniyyətinin daha yaxşı tanıdılmasına xidmət edən verilişlərin sayı azalır. Məsələn, o zamanlar bir senzura var idi. Hansı ki, indi düşünürəm ki, o yoxdur, ya daha asanlaşdırıblar. Çünki istər diktorlar, aparıcılar, xəbər aparıcıları, şov veriş aparıcıları, bunlar daha belə səlis danışırdılar. Yəni, sırf iki, məsələn, musiqi verib oynamaq, yəni bir maarifləndirmə var idi, bir tamaşaçıya çatdırma nəsə var idi. Amma indi o çox azalıb, o senzura yoxdur deyə elədi, yoxsa hansısa problemlər ortaya çıxır. Təbii ki, senzura olaq var idi və ona görə də senzurada uyğun insanlar öz işlərini qururdular. Bilirlər ki, nə senzuradan keçə bilər, nə keçə bilməz. İndi tam azadlıqdır, senzura yoxdur. Amma bu tərəfdən də senzura olmadığı təqdirdə digər tərəfdən professionallıq önə çıxmalıdır. Yəni, alınmış professional təhsilin nəticəsində fəaliyyət ortaya çıxmalıdır. Yəni, normal professional təhsil alınmalıdır. O professional təhsildə insanlara nəyin doğru, nəyin yanlış olduğu öyrədilməlidir, professionallığın artırılması üçün nələrin etmək lazım olduğunu öyrədilməlidir və dünya televiziyaları, dünyanın başqa inkişaf eləmiş dövlətlərində təcrübələr keçirilməlidir və bütün bunlar hamısı yəni senzuranı əvəz eləməlidir. Yəni, insanlar başa düşməlidir məsuliyyəti, cəmiyyət qarşısında məsuliyyəti, yetişən gənc nəsil qarşısında məsuliyyəti başa düşməlidir insanlar. Bəzən orta, daha doğrusu gənc nəsil aparıcılar və ya prodüserlər, onların hazırladığı verilişlər bəzən unudurlar. Çox tez bir zamanında müvəffəqiyyət qazanmaq üçün onlar müəyyən addımlar atırlar, müəyyən verilişlər hazırlayırlar. Amma başa düşmürlər ki, bunun nəticəsi 10 ildən sonra nə ola bilər? Kimlər baxıb, kimlər ondan örnək götürüb və ya yəni biz deyirik, istəmirsən baxma, amma olmur axı. Evdə valideyn yox, uşaq oturub baxır. Bunu danlamaq lazımdır ki, əgər uşaq ona baxırsa, demək o baxır.
Sadəcə baxır, xoşuna gəlir, baxır və onun artıq psixologiyası formalaşır, onun insanlara cəmiyyəti münasibəti formalaşır. Bütün məsuliyyəti dərk eləyərək məncə addım atmaq lazımdır. Əslində, özümüz özümüzü bir senzura eləməliyik əslində ki, biz bu cəmiyyətə nə veririk, bu cəmiyyətə bu necə təsir edə bilər, bu insanlar yetişən nəsil, bizdən sonra gələn nəsil necə formalaşa bilər. Məncə bunun nəticəsidir ki, artıq görürsünüz ki, yetişən nəsil arasında fərqli yanaşmalar var, çox çətin həll olacaq problemlər yaradırlar o insanlar. Bundan betəri də ola bilər. Yəni, bunu biz unutmamalıyıq. Çünki elə məsələ... Amma mən demirəm ki, bunlar hamısı televiziyanın üzərində düşən bir məsuliyyətdir. Xeyr, elə deyil. Təhsil var burada, cəmiyyətdəki münasibətlər sistemi var, bundan sonra sosial vəziyyətimiz var və bunlar hamısı təhsil edir təbii ki, amma orada televiziyanın da payı var, radionun da payı var, bunu biz bilməliyik.